Son dəqiqə. Xalq artisti Brilliant Dadaşova ağır itki verdi. Bu vəfasız dünya daha bir məşhuru yola saldı. Ətraflı videoda. Əziz izləyicilər, durmadan sizin üçün yeni xəbərlər hazırlayırıq ki, xəbərdən xəbərdar olasınız. Bunun üçün kanalımıza abunə olmağı və bəyənib bizə dəstək olmağı xahiş edirik. Öncədən təşəkkürlər. Xalq artisti Brilliant Dadaşova ötən gün dünyasını dəyişən Vaxtan Kikabitse ilə bağlı paylaşım edib. Axşam Az xəbər verir ki, müğənni birlikdə olan arxiv fotolarını bölüşüb. Səsini sevdiyim musiqiləri ilə, oxumaq mədəniyyəti ilə qəlbimdə yaşayan görkəmli insan, böyük ürək sahibi, əvəzolunmaz Vaxtan Kikabitse dünyamızı tərk etdi. Bu vəfasız dünya daha bir duasını yola saldı. Kədərimiz sonsuzdur deyə Dadaşova yazıb. Qeyd edək ki, Gürcüstanın xalq artisti, müğənni, aktyor və rejissor Vaxtan Kikabitse 84 yaşında dünyasını dəyişib, deyə məlumatda bildirilir. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.